Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtıdır. Sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz ölkə prezidenti İlham Əliyev tərəfindən verilən fərmanı müzakirə edəcəyik. Fərman əsasən isə ölkədə yeni fond yaradıldı. Söhbət Yaşat fondundan gedir. Qonağım isə millət vəkili Musa Quliyevdir. Musa müəllim, vaxtınız xeyir olsun. Xoş gördük. Salam, xoş gördük. Musa müəllim, ölkə prezidenti tərəfindən yeni fondun yaradılması ilə bağlı fərman imzalandı. İstərdim Yaşat fondunun mahiyyəti ilə bağlı bizə məlumatlar verəsiniz. Ümumiyyətlə, Qarabağ müharibəsinin şəhidlərinin, əlillərin, veteranların qayğısı, onlara göstərilən sosial dəstək həmişə dövlətin diqqəti mərkəzində olub. Cənab Prezidentin həmişə nəzarəti altında diqqəti mərkəzində olubdur. Və bu qəbildən olan insanlara olduqca geniş bir çeşidli imtiyazlar və güzəşlər də verilibdir. Təxminən şəhid ailələri dövlətin 20-yə yaxın güzəş və imtiyazından istifadə etmək hüququna malikdir. Qarabağ müharibəsi əlilləri 15-17 güzəş və imtiyazlara malikdirlər. O cümlədən veteranların da müəyyən güzəş və imtiyazları vardır. Və bu, bugünkü Cənab Prezidentin fərmanının olması və bu fərmanla Yaşat adlı yeni bir fondun təsis edilməsi də indiyə qədər görülən işlərin məntiqi davamıdır və bu sahədə devlətin və cəmiyyətin birgə fəaliyyəti üçün yaranan yeni bir hüquqi təsisatdır. Və Cənab Prezident bu fondu yaratmaqla bir neçə məsələlərin çox asan yolla həll olunması üçün hüquqi əsaslar yaratdı, baza yaratdı. Əvvəla, cəmiyyətimizdə müxtəlif insanlar, o cümlədən Azərbaycandan kənarda yaşayan azərbaycanlılar, Azərbaycan vətəndaşı olan, yaxud da başqa ölkənin vətəndaşı olan azərbaycanlılar və yaxud ümumiyyətlə dünyanın hər yerində yaşayan Azərbaycana simpatiyası olan insanlar Azərbaycanda bu zəfər müharibəsinin böyük Vətən müharibəsi də adlandırıq bunu. Bunun gedişini çox böyük maraqla izlədilər. İmkanı olanlar öz dəstəklərini bildirdi, əsasən mənəvi dəstəklərini bildirdi. İndi artıq müharibə bitibdir. Müharibə bitəndən sonra isə şəhid ailələri var. Müharibədə sağlamlığını itirən, yaralanan insanlar var ki, onların bir qrupu gələcəkdə ola bilsin ki, əlil statusu da alacaqdır. Bunlara dəstək göstərmək istəyən çoxlu sayda insanlar var. İndi görürsünüz, sosial şəbəkələrdə də müxtəlif insanlar, bilmirəm indi çoxsu yəqin ki, xoş niyyətlə atır, amma bəzilərinin də başqa məkirli niyyətləri də var. Deməli, biz gördük, dövlət təhlükəsizliyi xidməti bunların birini ifşa elədi. Müxtəlif hesablar, bank hesabları açırlar, müxtəlif yardım çağırışları edirlər. Bunlar hamısı bir mərkəzdən idarə olunması üçün və şəffaf olunması üçün, məqsəd yönlü şəkildə bu vəsait xərclənməsi üçün bu fondun yaradılmasının olduqca böyük əhəmiyyəti var. Burada həm də cəmiyyətin müxtəlif kateqoriyada olan, təbəqədə olan insanları da bu insanlara öz dəstəklərini vermək, öz köməklərini göstərmək, özlərinin haradasa onlara mənəvi və yaxud da ki, maddi borçlarını hesab edirlərsə bunu ödəmək üçün imkanlar yaradılar. Və bu adı da çox gözəl səslənir, Yaşat. Həm də eyni zamanda şəhidlərimizin xatirəsini yaşatmaq, onların evlatlarını yaşatmaq və qazilərimizin, yaralılarımızın sağlamlığını bərpa etmək, onları yaşatmaq, daha çox sıx onları həyata bağlamaq bu niyyəti də güdür. Və bunun bir neçə məqsədləri var. Əsas məqsəd heç şübhəsiz ki, bu insanların sosial, maddi problemlərin həlli ilə bağlıdır. Eyni zamanda mənəvi, psixoloji bunlara yardım göstərilməsi ilə də bağlıdır. Və bəzi bizim şəhidlərimiz var, bəzi yaralılarımız var ki, onlar orduya gedərkən onların banklara kredit borçları olubdur, kreditlər götürüblər. Onların bağlanması ilə əlaqədar Azərbaycan Banklar Assosiasiyası müəyyən təqdirə layiq müsbət addımlar atdı, bəzilərinin hesabını saxladı, bəzilərinin faizini keçdi, bəzilərinin isə tamamilə bağladı. Amma bunu, təbii ki, bank da özəl bir təşkilatdır, özəl bir qurumdur və bu yükü tamamilə öz üzərinə götürməsi də doğru olmazdı və imkanları xaricində olardı. Birinci növbədə bu Yaşat fonduna toplanan vəsaitdən müharibəyə gedənə qədər, döyüşə gedənə qədər, yaralanana, şəhid olana qədər bizim o dəyərli insanlarımızın götürdükləri kreditlər tamamilə bağlanacaq. Onların vəsaitin bir hissəsi şəhid evlatlarının, Qarabağ müharibəsi əlili olan olanların övlatlarının, bəziləri gənc insandır, bəlkə də özlərinin də təhsil haqlarının ödənilməsinə yönələcəkdir. O cümlədən dövlət və özəl sektorda təhsil almağından asılı olmayaraq, psixoloji və tibbi müalicə üçün lazım olarsa
özel sektörde veya da Azerbaycan'dan kenarda kimse müalicəyə ihtiyacı olarsa, onlara dəstək üçün bu vəsaitdən istifadə oluna bilər. Mənzil məişət şəraitinin yaxşılaşması, evlərinin təmiri və yaxud da evlərinə müəyyən mənzil məişət əşyasının alınması üçün və digər məqsədlərlə istifadə olunacaqdır. Onu da deyim ki, bunun bu fondun idarə olunması səlahiyyətlərinin asan xidmətə verilməsi də olduqca düşünülmüş və təqdirə layiq bir addımdır. Və çünki bu asan xidmət yaranandan bəri bizim ölkəmizdə ən pozitiv strukturlardan biridir və cəmiyyətin bütün təbəqələri tərəfindən rəğbətlə fəaliyyəti qarşılaşan bir xidmət sahəsidir. Təxminən 90%-dən yuxarı razılıq indeksi var, məmuniyyət indeksi var və hesab edirəm ki, kifayət qədər şəffaf, kifayət qədər operativ, kifayət qədər məqsəd yönlü şəkildə bu vəsaitlər xərclənəcəkdir. Bu günləri biz artıq çox operativ şəkildə asan xidmət rəhbərliyinin cənab prezidentin fərmanına reaksiyasını gördük. Artıq bir neçə təkliflərlə çıxış elədilər, eyni zamanda bank hesablarını elan elədilər, rekvizitlərini elan elədilər, ondan sonra yəqin logosu olacaqdır, SMS adresləri olacaqdır və xidmət istiqamətlərində müəyyənləşdirdilər və açıq şəkildə artıq bildirildi ki, asan xidmət rəhbərliyi tərəfindən deməli, yaşat fondunun hər bir orada iştirakçı nəzarət edir, eyni zamanda nəzarət edə biləcək ki, o vəsait hansı məqsədlərə xərcləndi, nə qədər xərcləndi, nə qədər insanı əhatə elədi. Bu mənada hesab edirəm ki, bu fərman olduqca böyük əhəmiyyətə malikdir. Çünki həm dövlət, həm də vətəndaşlar birgə bu insanların qayğısına qalmalıdır. Çünki onlar bizim üçün ən qiymətli insanlardırlar. Musa müəllim, ümumilikdə şəhid qazi ailələrinə dəstək olacaq bu yaşat fondu. Həmçinin də bu eyni zamanda dövlətə də bir dəstəkdir. Və mən deyərdim ki, hətta bu xalqın ümumi bir birləşməsi, bir dəstəyin təcəssümüdür. Tamamilə razıyam. Bunun həm də çox böyük mənəvi vətənpərvərlik əhəmiyyəti vardır. Cəmiyyətlə devlet bir yerde olmalıdır. Bir yerde olanda güclü olur. Biz bunu en son bile bu müharibəsində bu müharibədə bunun en son nümunəsinin şahidi olduq ki, cənab prezident də artıq cənab prezidentin o sözü bir şuara çevrilmişdi. Dəmir yumruq simvola çevrildi. Bizim qələbənin simvoluna çevrildi, zəfərimizin simvoluna çevrildi və xalq öz iktidarı ətrafında, öz prezidenti Ali Baş komandan ətrafında dəmir yumruq kimi birləşdi və gördük ki, nə qədər güclüyük. Bunu bütün dünya gördü ki, nə qədər güclüyük və hesab edirəm ki, bu il Azərbaycan xalqı dünyada ilin xalqı elan olunmalıdır. Çünki bizim xalq bu qədər mütəşəkkillik göstərdi, dövləti ilə bir yerdə olduğunu göstərdi. Və eyni zamanda bax, yaşatın da bu cürə yaranması xalqla dövlətin birgə fəaliyyəti üçün geniş imkanlar yaradır. Azərbaycanın, yenə deyirəm, hər birimiz, hər bir vətəndaş o insanlara borçluyuq. Çünki bizim dövlətimizi, bizim vətənimizi işğaldan azad etmək, dövlətimizi qorunmaq, ərazi bütövlüyünüzü təmin etməkdən ötürü o şəhidlər öz canlarından keçdilər, o yaralılar öz sağlamlıqlarını itirdilər. Və bizim hər birimiz böyükdən kiçiyə onlara borçluyuq. Və bu borcu da nə şəkildə ifadə edə bilərsən? Borcu sən mənəvi şəkildə ifadə edə bilərsən, dəstək şəkildə ifadə edə bilərsən. Onu ayaq üstə alqışlaya bilərsən. Ona sosial dəstək göstərə bilərsən. Məişət dəstəyi göstərə bilərsən. Qayğı göstərə bilərsən və o insanların, o ailələrin problemlərinin həlli üçün də bəlkə də bu hər birimiz üçün çətin olur, amma hamımız bir yerdə bu problemləri deməli aşkar edə bilər. O fonda müəyyən vəsait toplanacaq və mən hesab edirəm ki, bu vəsait bir dəfə olmayacaq, daimi olacaqdır. İndi hər birimiz yəqin ki, artıq bu ənənə halına çevriləcək. Yəqin ki, bizim hər birimiz maaşımız alanda düşünəcəyik ki, o fonda da bizim mənəvi borcumuz var və o fonda da biz öz maaşımızdan müəyyən ayırmalar etməliyik ki, o insanlara qarşısında biz öz mənəvi borcumuzu yerinə yetirmiş olaq. Digər tərəfdən bunun əhəmiyyəti bilirsiniz nədir? Bir var ki, bir şəxs birimiz gedib hansısa bir şəhidin ailəsinə, yaxud da Qarabağ əhalisinin ailəsinə hər hansı bir şəkildə bir maddi dəstək göstərir. Bu hardasa bizim bəli içimizdən gələn təbii bir məsələdir. Amma o ailələrin bəziləri üçün müəyyən sıxıntı da törədə bilir. Amma bu ümumi bir fonddan olanda bütün cəmiyyətin dəstəyi daha rahat qəbul olunacaqdır və daha onlar üçün, belə deyərdim, təbii bir halda qəbul olunacaqdır. Eyni zamanda mən düşünürəm, o insanlar bizim bütün tədbirlərimizdə həmişə öndə olmalıdırlar.
bayram tədbirlərində, devlet tədbirlərində Qarabağ qaziləri, şəhid ailələri həmişə öndə olmalıdırlar. Teatra gediriksə həmişə ən gözəl yerlərdə onlar oturmalıdırlar. Sanatoriyalara gediriksə, müalicə yerlərinə gediriksə ən gözəl yerlər onlar üçün ayrılmalıdır. Təbii. Ən gözəl məktəblər onların övladları üçün ayrılmalıdır. Ən gözəl iş yerləri onlar üçün ayrılmalıdır. Təbii ki, peşəkarlıq və qabiliyyət nəzərə alınmalı. Və yəni bu dəstək bir devr üçün olmalı deyil. Həmişə olmalıdır və biz onu həmişə xatırlamalıyıq. Sovet dövrünün mən adamıyam. Siz cavansınız, bəlkə bilməzsiniz. Müharibə qutarandan sonra uzun illər Sovet hökuməti bu imkanları bu yardımları göstərə bilmədi. Təxminən 60-cı illərin sonlarında, müharibə bitəndən 20 il sonra artıq müharibə əlillərinə və müharibədə həlak olanların ailələrinə pensiya, təqaüd və digər imtiyazlar yaradıldı. Çünki dövlət gərək toparlanardı. Təbii. Görərdi. Amma Azərbaycan dövləti gör nə qədər güclü və nə qədər humanist bizim rəhbərimiz, prezidentimiz var ki, müharibə bitər bitməz artıq bu köməklər, yardımlar gedir. Nəyi demək istəyirəm? O vaxtla paradlar olardı. Paradda həmişə birinci sırada gedərdi müharibə veteranları, müharibənin əlilləri, müharibədə belə dərdin bayram günlərində həmişə müharibədə ailə üzvünü itirmiş ailələr yad olunardı. Hesab edirəm ki, bu da bir ənəniyə çevrilməlidir. Təkcə dövlət qurumları tərəfindən deyil, həm də özəl qurumlar tərəfindən, fərdi vətəndaşlar tərəfindən bunlara xüsusi hörmət və ehtiram göstərilməlidir. Yenə deyirəm, biz hamımız o insanlara borçluyuq. Müsa müəllim, dövlətin hər zaman vətəndaşına qayğısını biz illərdir müşahidə edirik, görürük, yaşayırıq. Xüsusən bu Qarabağ qaziləri, əlillərimiz, şəhid ailələrimiz isə dövlətin bir xüsusi diqqəti, qayğısı var. Az öncə siz vurguladınız, 20-yə yaxın proqramdan yararlana bilirlər. Təbii bu kifayət qədər geniş əhatəli proqramlardır. Və nəzərə alsaq ki, bu günləri belə bir fondun yaradılması, az öncə də sizin vurguladığınız kimi, məhz şəffaflığın ortaya çıxmasına əsas vəsil olacaq. Çünki siz də bayaq vurguladınız, insanlar qəlbən istəyir, hansısa bir şəhid qazi ailəsinə müəyyən bir yardımlarını eləsinlər və bu bir dəfə ola bilər. Amma biz nəzərə alsaq ki, belə bir fond var və sizin vurguladığınız kimi biz maaşımızı ilk əlimizə aldığımızda bir mənəvi borcumuzun olduğunu bilib, ilk olaraq maaşımıza müəyyən bir qismi o fonda köçürməklə biz də yaşatmaq kampaniyasında əbədi olaraq, davamlı olaraq özümüzə və özümüzdən sonrakılara aşılaya biləcəyik. Tamamilə doğrudur. Həm də burada bir ardıcıllıq olacaq, burada bir sistem və məqsəd yönlülük olacaq. Çünki bizim hər birimiz bilə bilmərik ki, hansı şəhid ailəsinə və nəyə ehtiyacı var? Hansı Qarabağ əlinin nəyə ehtiyacı var və hansı operativlikdə bu iş görülməlidir, kim belə aktuallığı nə qədərdir. Amma artıq bu fonddakı bir müşahidə şurası yaranacaq, ora daimi məlumatlar daxil olacaq, istər bu ailələrin özləri tərəfindən, istər ailələrlə işləyən müvafiq dövlət qurumları tərəfindən, vətəndaş cəmiyyətləri, qeyri hökumət təşkilatları tərəfindən. Məsələn, biz biləcəyik ki, sən Gəncədə filan rayonda filan adresdə yaşayan bir şəhid ailəsinin mənzilinin təmirinə ehtiyacı var. Və yaxud da deyək ki, Göygöl rayonunda, yaxud da başqa bir rayonumuzda, misal üçün bunlar təbii ki deyirəm, bir şəhid ailəsinin övladının təhsil haqqının ödənilməsinə ehtiyacı var. Və yaxud da bu şəkildə olanda, bir fonddan idarə olunanda, bu artıq bir məqsəd yönlü və operativ, çevik yardım göstərmək strukturu var, formalaşır. Və yavaş-yavaş da bura hər kəs də öz dəstəyini göstərəcəkdir. İstər biz ora maddi dəstəyimizi göstərəcəkdir, istərsə də könüllülər şəkilində müxtəlif, bizdə bilirsiniz, bu ildə elə könüllülük ilidir. Gənclərimiz var, Yeni Azərbaycan Partiyasının və digər partiyaların gənc üzvləri var, tələbələr var, hansı ki, həvəslə bu işi görmək istəyirlər. Onların ailələrinə, tutaq ki, kənd yerində müəyyən təsərrüfat işlərinə köməklik göstərmək lazımdır. Və yaxud da ki, müəyyən məişət işlərinə yardımlar göstərmək lazımdır. Dərman almaq lazımdır, həkim aparmaq lazımdır. Yəni, bu işləri də, mən hesab edirəm ki, yaşant fondu könüllülərin əl bir şəkildə həyata keçirəcəkdir. Və bu həm də, bir tərəfdən siz bayaq doğru söylədiniz ki, dövlətə bir dəstək olacaqdır. Təbii. Eyni zamanda dövlət-vətəndaş birliyini daha bariz şəkildə nümayiş elətdirən və bizim cəmiyyəti daha da sıxlaşdıran, daha da həmrəyliyə gətirə bilən bir qurum olacaqdır. Bu mənada mən bir də xüsusi qeyd eləmək istəyirəm. Xaricdə yaşayan vətəndaşlarımız və xaricdə yaşayan amma Azərbaycan vətəndaşı olmayan azərbaycanlılar da bu fonda çox, belə deyirəm, məmnuniyyətlə hesab edirəm ki, öz dəstəklərini göstərəcəklər. Bəlkə bir xaricdə yaşayan bir azərbaycanlı bir şəhid ailəsini qonaq dəvət etmək istəyir. Öz ölkəsinə, öz evinə. Bunu da bu yaşat
vasitəsini də eləmir. Yəni burada çox müxtəlif və maraqlı proqramlar. Geniş konsepsiyalı fond olacaq. Maraqlı proqramlar mən də hesab edirəm. Düşünmək olar, bu həm həyatımızı maraqlı eləyəcək, həm bizim mehribançılığımızı, birliyimizi artıracaq, həm də bu insanlara əməli dəstək üçün çox güclü bir platform olacaqdır. Əslində, qalib ölkə, qalib orduya bu cür fondun olması mütləq vacibdir. Sizin vurguladığınız kimi, xaricdə yaşayan hansısa bir soydaşımız, bir şəhid ailəsini ya bir qazi ailəsini öz yanında görmək istəyir, evinə qonaq dəvət eləmək istəyir və Yaşad fondu vasitəsilə bu reallaşacaq. Və digər məqamlardan biri də, Musa müəllim, xaricdə yaşayan vətəndaşlarımızdan söz düşmüşkən, artıq həmin şəxslər, biz bunu 44 günlük vətən müharibəsində gördük, kifayət qədər orduya dəstəklərini nümayiş etdirdilər. Həm xaricdə yaşayanlarımız, həm burada olan vətəndaşlarımız. Amma bu dəfə artıq onlar hansısa bir şəhid ailəsini axtarmayacaq, qazi ailəsini axtarmayacaq. Artıq bəlli bir fond var, bəlli bir fonda, bəlli bir məbləği köçürəcək və artıq adam mənə rahat olacaq ki, o bir neçə ailəyə öz yardımını eləyə bilir. Və mənim burada xüsusi diqqətimi çəkən digər bir məqam oldu. Cənab Prezidentin fərmanından sonra sərəncamı imzalaması və o, belə deyək, fondun tərkibi. Tərkib də məsələ cəmiyyət tərəfindən qəbul olunan nüfuzlu şəxslər idi. Artıq hansısa bir dövlət qurumunun nümayəndəsi deyildi. Tamamilə doğrudur. Bəli, onu idarə edənlərin və orada söz sahib olanların kimliyindən çox şey asılıdır və cəmiyyətin inandığı, tanıdığı, nüfuzuna hörmət etdiyi, halallığını bildiyi insanların olması çox vacibdir. Çox düşünülmüş bir tərkibdir. Mən də ondan çox razıyam sizin o fikrinizinin. Eyni zamanda mən hesab edirəm ki, işin gedişatında daha da təkmilləşdirmək üçün təkliflər də olacaq. Daha geniş şəbəkə və daha geniş istiqamətlər müəyyənləşəcəkdir. Əsas oydu ki, bu yarandı. Bu bir hüquqi şəxsdir. Mən yenə deyirəm, sosial şəbəkələrdə bu məni çox narahat edirdi. Artıq müharibənin gedişi devrindən başladı bəzi insanlar, bəzi işbazlar bank hesabları açmağa, bilmirsən onu haray xərcləyəcək, kimə xərcləyəcək, güya apardım filan kəsə, 300 manat verdim filan kəsə, 500 manat verdim və o da heç kəsə bəlli deyildi. Amma bir mərkəzdən idarə olunması, sivil şəkildə idarə olunması, burada bir elmi, bir hüquqi yanaşma olacaqdır və hesabatlılıq olacaqdır, şəffaflılıq olacaqdır və mən düşünürəm ki, bu fondun yaranması ilə həm dövlət, cəmiyyət birliyi, münasibətləri daha yüksək müstəviyyə qalmış olur. Həm əməli tədbirlər həyata keçə biləcəkdir, həm də bu tədbirlərin ünvanlığı, operativliyi, məqsəd yönlüyü təmin edilmiş olacaqdır. Bundan da yanaşı, mən düşünürəm ki, gələcəkdə də daha buna bənzər addımlar atılacaq. Yeni fondlar da yarana bilər, yeni qurumlar da yarana bilər. Cənab Prezidentin fərmanı ilə sərəncamların ola bilsin ki, əlavə şəhid ailələri, Qarabağ müharibəsi əlilər üçün imtiyazlar da müəyyən oluna bilər. Yaxud dövlət büdcəmiz bu il müharibəyə görə biraz gecikdir. Dövlət büdcəmizdə qəbul olunarkən yəqin ki, bu insanların pensiya təqayüd müavinətlərində də müəyyən artımlar nəzərdə tutulacaqdır. Bu da onların layiqli həyat səviyyəsinin təmin olunmasına yetərli qədər bəs eləyəcəkdir və eyni zamanda onların məşğulluq məsələsi çox ciddi bir nömrəli məsələdir. Xüsusən müharibə veteranlarının, artıq bunlar sağlam insanlardır. Bunların hər hansı bir kəsin himayəsinə və yaxud da ki, maddi dəstəyinə ehtiyacı yoxdur. Bunlara yaxşı, layiqli iş vermək lazımdır ki, yüksək əmək haqqı və öz potensialını bu cəhbədə də qalibiyyətlə reallaşdırmaq imkanı verən iş yerləri açılmalıdır. Və elə sizin televiziya vasitəsində mən bir daha müraciət etmək istəyirəm özəl şirkətlərə. Bizim çox minlərlə özəl böyük şirkətlərimiz var, yüzlərlə böyük konsernlərimiz var. Hər əsli 5 nəfər, 10 nəfər müharibə veteranını orta əmək haqqından, yuxarı əmək haqqı ilə təmin edilən, işlə təmin edilsə, bütövlükdə dövlətin də problemi həll olmuş olur, o insanların da problemi həll olmuş olur və o insanlar da qaydandan sonra tam arxayın olurlar ki, onlar qoruduqları, müdafiə elədikləri, işğaldan azad etdikləri vətəndə, torpaqda layiqli işlə də təmin olunublar. Musa müəllim, bax, bu söylədiyiniz fikir bu günlərə cəmiyyət tərəfindən daha çox, belə deyək, qəbul olunan fikirlərdən biridir. Həmin özəl şirkətlər tərəfindən müharibədən qayıdan şəxslərin işlə təminatı. Ola bilərmi ki, belə bir aksiya formalaşsın və hansısa bir özəl şirkət açıq-aşkar desin ki, mən bu qədər qazini işlə təmin edə bilirəm, bu qədər əmək haqqı ilə və artıq bu da ənənə halını ala bilər və
bizim diğer özel şirketlerimiz de bu aksiyaya gözel şekilde koşulabilirler. Bu da düşünürüm ki bir merkezleştirilmiş kaydada olmalı. Yani perakendeliğe burada yol vermek olmaz. Bir uçot aparılmalıdır. Hansı şirketin ne kadar imkanları var, hansı şirketin ne kadar iş yerleri var, hansı şirkete hansı istikamette işler lazımdır, işçiler lazımdır. Aynı zamanda işgaldan azad edilmiş torpaqlarımızda kısa müddetten sonra yəqin ki, büyük quruculuq, abadlıq işleri başlayacaktır. Orada çok çoxlu iş yerleri açılacaktır ve ilk növbədə düşünürüm ki, həmin gənclərimiz o öz azad etdikləri torpaqlarda da quruculuq, abadlıq işleri görməlidir ve birinci növbədə orada özləri üçün ev tikmək haqları onların olmalıdır. Musa Məmməd, mən sizə təşəkkür edirəm. Qeyd edeyim ki, Real Intervuda millət vəkili Musa Quliyevlə ölkə prezidenti İlham Əliyev tərəfindən bu günləri imzalanan fərman və sərəncam əsasında yaradılan Yaşat fondunun ətrafında fikir mübadiləsi apardıq. Bizdən hələlik bu qədər, sizə Real izləməyə davam edin.